Çox təşəkkür edirəm. Yengibar müəllim, koronavirus pandemiyası bütün dünyanı öz cənginə alıb. Nəzərə alsaq ki, Azərbaycan idmançıları, xüsusilə də Sumqayıt idmançıları həmişə düşünüblər ki, biz qələbə çalmalıyıq. Necə düşünürsünüz? Koronavirusa qarşı biz nə vaxt qələbə çalacağıq? İlk növbədə Dünya TV kanalının rəhbərliyinə və o cümlədən sizə öz təşəkkürümü bildirirəm ki, dəvət elədiyiniz üçün. İlk öncə Azərbaycan Respublikasının Milli Olimpiya Komitəsinin prezidenti, Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin Sumqayıt idmançılarının əldə etdiyi nəticələrə görə Sumqayıt şəhərində çox böyük idman qurğuları tikilməsində çox böyük xidmətləri olmuşdur. Və bunun timsalında Sumqayıt şəhərində Paralimpiya idman kompleksi, bu yaxınlarda təhvil verilmiş Sumqayıt Cüdo təlim məşq bazası, yəni bu idman qurğuları hazırlanıb, idmançıların ixtiyarına verilmişdir. İlk növbədə təbii ki, bu koronavirus xəstəliyi demək olar ki, bütün sahələrdə olduğu kimi idman sahəsinə də təsirsiz ötüşməmişdir. Təbii ki, biz də çalışırıq ki, öz öhdəmizə düşən bu fikirləri öz idmançılarımızla, öz məşqçi müəllim yoldaşlarımızla bölüşək. Təbii ki, Sumqayıt şəhər Gənclər və İdman Baş İdarəsinin rəhbərliyi ilə biz müntəzəm olaraq əlaqədə oluruq və bizim qarşımızda olan əsas məqsədlərdən də biri təbii ki, idmançıların qorunmasıdır. Bunun üçün biz idmançılara həmişə tövsiyə edirik ki, yəni çox çöllərə çıxmasınlar, yəni ev şəraitində olsunlar, özlərini qorusunlar, ailələrini qorusunlar. Yəni bizim qabaqcıl idmançılarımızdan dünya Avropa çempionu, 2 qat paralimpiya çempionu, beynəlxalq dərəcəli idman ustası İlham Zəkiyev də öz tövsiyələrin bizim Sumqayıt şəhərinin idmançılarına yəni demişdi. Mən də bir məşqçi müəllim kimi həmişə öhdəmizə düşən bu fikirlərimizi, idmançılarımızı qorunması üçün, idmançılarımızın qarşıdan gələn yarışları üçün yəni evdə qalmağa tövsiyə edirik və çalışırıq ki, inşallah o, necə deyərlər, bir film başlayanda onun sonu da olur. Yəni bu virusun da təbii ki, bir sonu olacaq və bunun da müqabilində təbii ki, biz öz tərəfimizdən idmançılarımıza yəni telefon vasitəsilə proqramlar yazırıq, yəni proqramlar veririk, ünsiyyətli oluruq ki, yəni ev şəraitində idmanla məşğul olsunlar, çöllərə çıxmasınlar, yəni çoxluq olan yerə idmançılar topalaşmasınlar. Bizim qarşımızda olan bu əsas vəzifələri də biz çalışırıq ki, daimi idmançılarla ünsiyyətli olaq və onları çalışaq ki, bu virusdan qoruyaq. Yengibar müəllim, hal-hazırda dərslər, tamaşalar, konferanslar belə onlayn vasitəsilə keçirilir. İdmançılar öz formalarını saxlamaq üçün hansı addımlar atırlar? İlk növbədə idmançılar öz idman formasını qorumaq üçün deməli, ilk növbədə evdə oturmalıdırlar. Təbii ki, evdə oturanda biz məşqçilər ümumiyyətcə bizim illik dərs proqramımız olur. Təbii ki, biz məşq prosesini başlayanda 12-15 dəqiqə öz nəzəri fikirlərimizi idmançılarımıza çatdırırıq və ondan sonra praktiki bir hərəkətə keçirik. Təbii ki, bizim məşq prosesimiz 3 hissəyə bölünür, yəni başlanıcı, əsas hissə və tamamlayıcı və bunlardan öncə biz idmançılarımıza nəzəri fikirlərimizi çatdırırıq. Nəzəri fikirlər çatdıranda, yəni biz onlara, yenə də deyirəm, bütün bu negativ hallardan, yəni bəzi özlərini qoruması üçün, yəni idman formasını saxlanması üçün bu proqramlar üzərində onlara biz öz fikirlərimizi aşılayırıq, deyirik. Və ilk növbədə mən onu da demək istəyirəm ki, dövlətimiz, hökumətimiz bizə yaxşı idmançı yetişdirməklə əlaqədar olaraq cəmiyyətimizə də yararlı insanların yetişdirməsini də qarşımıza bir məqsəd qoyubdur. Biz çalışırıq ki, yəni bu idmandır, 15 il, 20 il idmanla məşğul olursan, sonra idmanı tamamlayırsan və gələ bu gənclər, bu idmançılar idmanı qutarandan sonra cəmiyyətdə də öz mövqelərini tutmağı bacarsınlar. Təbii ki, bununla əlaqədar olaraq biz də öz məşq proseslərimizdə idmançılarla nəzəri fikirlərə çox fikir veririk və hal-hazırda da ümumi hazırlıq belə deyilən bizdə bir terim var. Halbuki biz oyuna idmançılarla əlaqə saxlayırıq. İdmanla məşğul olanlar, sonra peşəkar idmançılarla nəzərinizə çatdırım ki, bu yay Tokyoda keçiriləcək yay olimpiya oyunları olacaqdır. Təbii ki, Sumqayıt şəhərindən də müxtəlif idman növlərindən
bu yarışda iştirak edən idmançılarımız var. Mən onlara buradan üzümü tutub deyirəm ki, bir daha səbirli olmaq lazımdır. Yəni, bir il bir böyük bir vaxt deyil. Ona qədər də idman formalarını qorusunlar, evdə qalsınlar. Əsas odur ki, bu virusdan özlərini qorusunlar, çox çölə çıxmasınlar. Və inşallah mən elə başa düşürəm ki, 2021-ci ildə bizim Sumqayıt idmançıları da Tokyoda keçiriləcək yayılıq oyunlarında respublikamıza böyük nailiyyətlərlə qayıdacaqlar. Yengibar müəllim, hal-hazırda biz xüsusi gücləndirilmiş karantin rejimindəyik. Amma idmançıları da hər zaman görmüşük, səhərlər idmanla məşğul olublar, qaçıblar, gündüzlər idman zallarında məşğul olublar. Amma indi isə evdə qal aksiyasına qoşulublar. Mənim üçün maraqlıdır, darıxmırlar ki onlar? Təbii ki, darıxırlar. Mənə də telefon zəngləri gəlir idmançılardan. Yəni, bilirsiniz ki, mən Sumqayıt şəhər yığma komandasının baş məşqçi vəzifəsində çalışıram. Yəni, Sumqayıt yığma komandasının idmançıları, judoçuları mənlə əlaqə saxlayırlar ki, haçan zal açılacaq, hava idman kompleksləri açılacaq ki, biz məşqlərimizə davam etdirək. Yəni, bilirsiniz ki, idmançılarda böyük səbir var. Təbii ki, mən onları həmişə səbirli olmağa dəvət edirəm. İnşallah biz də gözləyirik ki, bu xəstəliyin bir sonu gəlib çatsın. Ondan sonra idman kompleksləri, idman zalları, idman klubları bütün idmançıların üzrə açıq olacaq. Biz də qarşıdan gələn yarışlar üçün Respublika birinciliyi, Avropa, Dünya kubokları yarışlarına idmançılarımızı yenidən hazırlayacağıq. Və Yengibar müəllim, sağlam olmaq üçün də evdə qalmaq lazımdır. Təbii. Təbii. Rəqsanə xanım, bayaq siz virusla bağlı məlumat verdiniz. Və təbii ki, biz hər gün bununla da bağlı söyləyirik ki, hava damcı yolu ilə keçir. Həkimlər də hər zaman söyləyirlər ki, askırarkən, öskürərkən mütləq şəkildə dəsmaldan, yaş salfetdən, quru salfetdən istifadə etmək lazımdır. Ümumiyyətlə, mənim üçün şəxsən çox maraqlıdır. Hansı halda bu atılan düzgün addımdır? Yəni, yaş salfetdən, quru salfetdən və yaxud əl dəsmalından biz istifadə etsək daha düzgün olar, yoxsa öskürərkən, askırarkən biz üzümüzü dirsəyə yaxınlaşdırmalıyıq? Bax, bununla bağlı. Hansı deyilən məsləhət daha düzgündür? Müəyyən qaydalar var ki, o qaydalara əməl etmək lazımdır. Onlardan biri də eyni zamanda həmin bu gigiyenik qaydaların qorunmasıdır. Bildirdiyimiz kimi askırma və öskürmə zamanı hava damcı infeksiyasıdır bu virusumuz və bunu hava damcı infeksiyası olduğu üçün askırma və öskürmə zamanı bunun deməli hava damcı üsulu ilə ağız boşluğundan xaric olunmasını bunu qorunmalıyıq. Bəli, bildirdiyiniz kimi dirsək büküşünə, ağız boşluğunu burun və ya ağız boşluğunu dirsək büküşünə tutaraq bu vəziyyətdə biz onu özümüzdən qoruyuruq. Yəni ətrafa səpələmirik, belə loru dilinə istifadə etsək və nəm salfetka və quru salfetka işlətdiniz. Nəm salfetkadan sadəcə gigiyenik bir vasitə olaraq əllərimizin təmizliyi üçün və götürəcəyimiz hər hansı bir vasitənin təmizliyi üçün istifadə edirik. Çünki bizim əgər ətrafımızda su yoxdursa, biz məcburən ondan istifadə etmə olur. Quru salfetka isə əgər əlimizdə hər hansısa bir nəmlik, hər hansısa bir yerə toxunmuş su bir vasitə varsa, damcı varsa və bu damcının içərisində virusun olub-olmadığını biz bilmirik. Həmin onu əlimizdən və belə deyək, ətrafımızdan xaric eləmək üçün istifadə edirik. Məsləhət görməzdim ki, həmin o salfetkaları ağız boşluğu ətrafına tutulsun. Ağız boşluğu ətrafında günlük 2 saat ərzində olan 2 qatlı, 3 qatlı maskalardan və gün ərzində, yəni bir gün ərzində N95 tipli maskalar məsləhətdir. Biz indi məcbur vəziyyətdə parça maskalardan istifadə edirik. Amma onun müddəti 2 saatdır. Bunu biz bilməliyik. İnsanlar var, onu həftələrlə istifadə edir. Bu düzgün deyil. Çünki biz əksinə özümüz kənardan olan virusu özümüzə yoluxdura bilərik. Yanaşı olaraq digər virusu da özümüzə cəlb edə bilərik. Məsləhətdir ki, o dəyişilsin. Əgər maskalar çətinlikdirsə, alınmırsa, bu baxımdan özünüz də istifadə edə bilərsiniz. Tənziflərdən, steril tənziflərdən hər kəs özü hazırlayıb həmin onu belə deyim, maska şəklində istifadə edə bilər. Və eyni zamanda tək askırma və öskürmə zamanı deyil. İstəyir marşrutlar olsun, istəyir tutacaqlar olsun. Onlardan istifadə edəndə çalışıb əllə deyil, dirsəklə istifadə etmək lazımdır. Qapını dirsəklə açmaq lazımdır ki, toxunulmasın ora. Çünki əli biz avtomatik ağız boşluğuna, burun boşluğuna və gözün selikli qışasına aparırıq. Və yoluxma yolu ətraflarla deyil, əlimiz vasitəsilə yoluxdururuq. Ona görə biz bu yoluxmadan çəkinməliyik. Bu yoluxdurmadan özümüzü kənarlaşdırmalıyıq.
Aydındır. Təşəkkür edirəm. Siz söylədiniz ki, yaş salfetdən istifadə etmək, quru salfetdən istifadə etmək o qədər də məsləhətli deyil. Çünki sonra bu salfetdən də digər bir insanlara keçmə ehtimalı var bu virusun, düzdürmü? Bəli, bəli. Və söylədiniz ki, üzü dirsəyə yaxınlaşdırmaq. Bəli, dirsəyə yaxınlaşdırmaq lazımdır. Bəs onda bu üst geyimə ki, o viruslar ki tökülür, belə deyək, bu virusun bu üst geyimdə yaşama müddəti nə qədərdir? Deməli, virusun istəyir plastik səth üzərində, alüminium səth üzərində, parça səth üzərində yaşama müddətləri fərqlidir. 2-7 gün ərzində. Bunu biz dezinfeksiya etməliyik. Hər bir insan belə doğru dilindən deyək, çöldən evə daxil olarkən, işdən evə daxil olarkən birinci dezinfeksiya olunmalıdır. Üst geyimləri ilkin olaraq çıxarılmalı. O öncə hazırlanmış, ev şəraitində də hazırlanmış dezinfeksiya edici məhlullar var. Yəni bunu hamı gedib xüsusi dezinfeksiya edici məhlulu almaya da bilər. Özləri ev şəraitində olan, özləri əlində olan vəsitələrdən istifadə edə bilər. Mən indi onun bir reseptini bildirəcəm. Məsələn, 240 ml spirt istifadə edirlər bunun üçün. Bir qab götürülür, içərisində 240 ml spirt, 60 ml su, 15 qram perks və 5 qram gliçerin. Bu olur dezinfeksiya edici məhlul. Bunu əllərinə istifadə edə bilər, çünki spirt əlimizi qurudur. Biz daimi olaraq spirtdən istifadə edən insanlarda əllərində artıq quruluq yaranır. Bunun qarşısını almaq üçün gliçerin orada çox gözəl vasitədir. Eyni zamanda həmçinin perks, bildiyimiz kimi perks də spirt qədər dezinfeksiya edici məhlul sayılır bu virus sistemində. Və burada bir də sirkə əlavə edirik. Bu məhlul çox qatı olaraq bizim dəri səthimizə təsir etməsin deyənə gliçerin və su əlavə edirik ki, bunun yanaşı təsiri olmasın. Bir də ki, həmin o geyimimizi dezinfeksiya edici məhlulla təmizləyirik, spirtlə təmizləyirik. İmkanı, yəni belə tibb şəraitində yaşayan insanlar, məsələn, həkimlər, tibb bacıları, biz müraciət eləyəndə poliklinikamıza, ətrafımızda klinikalara istəyir, oturduğumuz ətrafı xloramin məhlulu ilə təmizləyirik. Ki, insanlar müraciət etdikdə orada yoluxdurucu olaraq digərinə yoluxmasınlar. Çünki biz heç kimi bilmirik, kim yoluxdurucudur, kimdə yəni inkubasyon dövrdədir. İnsanlar olub kontaktda, amma bilmir. O insanda olubmu virus, yoxsa yox. Bunu biz qorumalıyıq. Bunun üçün də gigiyenik qaydalarımıza ən əsası əməl etməliyik. Əllərin qurulmasının qarşısında alınması üçün nə etmək lazımdır? Bayaq bildirdiyim kimi məhlullar, kremlərdən istifadə etmək olar? Nəmləndirici krem istifadə etmək olar. Amma ki, bir şərtlə. Mən dediyim həmin o dezinfeksiya edici məhlul özü kifayət qədər kömək eləyəcək olar. Çünki onun tərkibində gliçerin var. Gliçerin özü dərini qidalandırır, yumşaldır. O qoymur dəridə çatlar yaransın. Digər vasitə olaraq, bəli, əynində egzema, dərisində egzema olan insanlar var ki, bunlar avtomatik olaraq onların dərisinə təmas edərək onlarda narahatçılıqlar yarandır. Belə insanlar qidalandırıcı, nəmləndirici kremlərdən istifadə edə bilərlər. Aydındır. Bir sual da verim. Siz söylədiniz ki, üst geyimini dezinfeksiya eləmək lazımdır. Dezinfeksiya etməmişdən öncə üst geyimi havaya asmaq lazımdır, yoxsa yox? Dezinfeksiya edib sonra havaya asmaq lazımdır. Sonra havaya asmaq lazımdır. Bəs bəzi insanlar üzlərinə də bu spirti vururlar, amma bu da heç də düzgün atılan addım deyil. Bildiyiniz kimi İran Respublikasında bu hadisə baş vermişdi. Spirtdən nə qədər insan tələfi baş vermişdir. Onlar daxilə qəbul etmişdilər. Düşünmüşdülər ki, bu bir yoldur ki, daxilə qəbul olunanda onların daxilindən onu təmizləyir. Amma bu düzgün addım deyil. Çünki spirtin tərkibi, biri var etil spirti, biri var metil spirti. Buna düzgün yanaşmaq lazımdır. Etil spirtindən düzgün istifadə etmək lazımdır. Metil spirtdir, zəhərdir. Onu istifadə etmək olmaz. Onun xüsusi şəraitlərdə, xüsusi dərman vasitələri, xüsusi hər hansısa bir vəsait hazırlamaq üçün istifadə olunur. Laboratoriyada istifadə olunur. Bizim onu əhaliyə bildirməliyik, insanlara çatdırmalıyıq ki, deyilənlərə düzgün əməl etsinlər. Etil spirti, metil spirti yox və onu da ki, çalışmaq lazım deyil, ağız boşluğu ətrafına, çox istifadə, gözün seliklik şahsına düşməməlidir. Ondan heç bir tədbir deyil, əksinə, insan əgər yoluxmusunuz, düşünürsünüz ki, kontaktda olmuşsunuz, onda ola bilər ya necəsə, birinci olaraq ilk addım həkimə müraciət, simptomlar görürsünüzsə həkimə müraciət, ikinci addım isə hər bir insan çalışmalıdır tez-tez mütəmadi olaraq qurtumlarla su qəbul etsin. Çünki su qəbul etdikcə, qəbul olunmuş su, həmin o virus əgər ağız boşluğundadırsa, onu mədə boşluğuna, mədə istiqamətinə, hərəkətinə səbəb olacaq. Virus da turşuluqda məhv olur.
Məddəyə düşən virus məhv olur. Və onun üçün birinci şərtimiz su. Su həyat mənbəyidir. Hər bir insan qəbul etməlidir, ancaq miqdarında. Və bunu mən də bildirərdim ki, məsləhət görərdim ki, su içməyiniz daha üstün olardı. Bir qorunma üsulu olaraq. Məsəl üçün, hansısa bir insan artıq şübhələnir ki, ola bilsin ki, bu insan bu virusa yoluxub. Həmin insan nə qədər su içməlidir gün ərzində? O suya ona yoluxub deyəndə bu simptomlar, əgər hiss eləyir ki, o kontaktda olubsa, bizə məlumat verilməlidir ki, biz kontaktda olmuşam hansısa bir xarici ölkədən gələn vətəndaşla ya bu xəstəliyi keçirən bir insanla, onu bizə bildirməlidir. O su ilə onu heç vaxt həll eləyə bilməz. Sadəcə mən belə deyim, xəstə ilə ünsiyyətdə olmuşam, xəstədən sonra bir neçə qurtum su içməliyəm. Ki, bu mən özüm ilkin olaraq öz tədbirimi görmüş oluram. Bu o demək deyil ki, mən yoluxdum, su içdim. Baxmayaraq ki, siz maskadan da istifadə edirsiniz. Bəli, biz maskadan, biz əlcəklərdən və qalpaqdan da istifadə edirik ki, çünki həmin virus saça da, kişilərdə belə deyim, üzdəki olan tükə də belə deyim ki, təmas edirlər. Ona görə biz həmin hissəyə əl atanda və onu ağız boşluğu, burun ətrafına, göz ətrafına aparanda biz o virusu yaymış oluruq. Ona görə biz hər xəstə ilə ünsiyyətdən sonra 20 saniyə ərzində əlimizi birinci 72% sabunla əlimizi yuyuruq. Digər ikinci vasitə olaraq hazırladığımız dezinfeksiya edici məhluldan istifadə edirik. Bir fikir də söyləyim ki, çox təəssüflər olsun ki, Azərbaycanda da metil spirtindən həyatlarını itirən insanlar da olub ki, onlar da bax sizin söylədiyiniz kimi elə düşünüblər ki, yəni biz ilkin addımları ataq, metil spirtindən istifadə edək və biz bu virusa yoluxmayaq. Amma sonda isə həyatlarını itiriblər. Bəli, ona görə deyilənlərə düzgün əməl etmək lazımdır. Etil spirti, metil spirti yox və onu da daxilə qəbul üçün deyil. O sadəcə qorunma bir vasitəsidir, dezinfeksiya üçün məhlul kimi sayılır və digər qurumadan bayaq bildirdiyim kimi quruma qarşısını almaq üçün, dezinfeksiya edici etmək üçün sirkə, su, perks və gliterin. Bu üç bir də spirt. Bu 4-5 məhlulu birləşdirib bundan alınmış dezinfeksiya edici məhluldan istifadə etməliyik. Əllərin yuyulması isti su ilə aparılmalıdır. Belə fikir söylədilər həkimlər ki, bəs əlləri biz isti su ilə yuyuruqsa, içdiyimiz suyun temperaturu necə olmalıdır? İçdiyimiz suyun temperaturu ağız boşluğuna uyğun, otaq temperaturunda olan su biz üçün kifayət edir. Mütləq deyil. Əslində həmin virusun məhv olması üçün temperatur 55-dən yuxarı, 50-55-dən yuxarı olmalıdır. Belə çıxır ki, biz də əlimizi 50-55 ilə yuyaq. Bu mümkün deyil axı. Sadəcə düzgün o 20 saniyə müddətində və əllərin düzgün işlənməsi və düzgün yuyulma qaydaları. Əllər yuyularkən sadəcə əlin ovud hissəsi deyil, əllərin bütün barmaq hissələri, barmaq aralar hissələri tam yuyulmalıdır. Bu gigiyenik qaydalar əsasdır. Temperatur yüksək olmaqla biz o virusu məhv edəcəyik. O digər yanaşmadır. Ancaq əlimizi həmin o, belə deyim, lori dilindən də desək, qaynar suda pişirək ki, bu virusu məhv eləyək, elə bir anlayış yoxdur. Amma içdiyimiz su otaq temperaturunda, belə deyim, 37 dərəcəyə yaxın olan bir temperaturda içilən sudur. Aydındır. Yengibar müəllim, sizinlə də söhbətimizi davam etdirmək istərdim. Koronavirus təsəvvür edin ki, ringdə sizə bir rəqibdir. Neçənci dəqiqədə onu nakaut edərdiniz? O idmançının ilk növbədə hazırlığından asılıdır, təbii ki. Yəni bizi judo idman növünü, yəni öz sahəm olduğu üçün onu deyə bilərəm ki, yəni bizdə vaxt məhdudiyyəti olur. Yəni 4 dəqiqə ərzində idmançı, yəni tatam üzərinə çıxır və 4 dəqiqə, yəni ona vaxt verilir. O 4 dəqiqə ərzində yəni rəqibinə qalib gəlməlidir, ya deyək ki, məğlub olmalıdır. İndi onun hazırlıq vəziyyətinə baxır ki, hansı dəqiqədə həmən o dediyiniz o fikrə qalib gəlmək olar. Siz necə düşünürsünüz? Biz hazırıq koronavirusa qalib gəlməyə? Əlbəttə, idman belə bir şeydir ki, yəni idman daimi mübarizə aparan bir sahədir. Bilirsiniz ki, biz idmançıları hazırlayırıq, onlar yarışlara çıxanda, deyək ki, tatam üzərinə çıxanda, rəqib üzərində çalışırlar ki, qalib gəlsinlər. Yəni, mübariz olurlar, mübarizə aparırlar ki, qalib gəlsinlər. Və o cümlədən də indi belə bir virusun idmançıların qarşısına çıxmağında əsas məqsəd odur ki, biz də çalışırıq ki, yəni mən də onu deyə bilərəm ki, yəni idmançılar təbii ki, həmən o xəstəliyə qalib gələcəklər. Xəstəlik idmançılara qalib gəlməyəcək. Mən buna Aydındır, aydındır. Və həkimə istərdim bir sual da verim. Bizə ayrılan efir vaxtımız da sona çatır, amma sonda istərdim bir sual verim. Söylənilir ki, immunitet güclü olarsa, həmin insan bu virusa
tutulmaz. Necə düşünürsünüz? İdmançılarımızın immuniteti güclüdür? Məncə kifayət qədər güclüdür. Sadəcə çoxlu hərəkət və düzgün qidalanma ən əsası. Əgər evdə qal aksiyasıdırsa, o necə hərəkət edə bilər? Evdə qal aksiyası o demək deyil ki, onlar idmandan uzaqlaşır. Hər bir insan istəsə evdə də özünə idman zalı yarada bilər. Bunu biz xanımlar olaraq bunu özümüz də həmişə istifadə etmişik. Çünki bizdə həmişə o trenajor zallarını, fitness zallara getmək vaxtı olmadıqda hər bir kəs onu evində istədiyi bir köşəb deyək, bir bucaq deyək, yer tənzimləyib orada nəsə edə bilər. Əlbəttə ki, qaçmaq mümkün deyil, amma yerdə qalan digər müəyyən yüngül hərəkət tempoları, məsələn, onu qaçışı hər hansısa bir rəqs növü ilə həm nikbinlik yaradacaq insanlarda. Bu virusda belə bir şeydir ki, insanın gərək birinci özünün özünə inamı olsun. İmmuniteti də qaldıran səbəblərdən biri insanın nikbinliyidir. İnsanın əhval-ruhiyyəsi, aurası müsbətdirsə, onun immuniteti yüksək olacaq. İnsan nə qədər nikbinliyə qatılı qaçırsa və belə deyim, ancaq bədbinlik belə deyim, notundadırsa, o insanda heç vaxt immunitetdən danışmaq olmur. İstəyir o idmançı olsun, istəyir o hansı bir profilin sahibi olsun, fərq etməz. İnsan birinci gərək nikbin olsun, özünə inamlı olsun ki, onun üstündə onun hər bir atacağı addımda müsbət nəticə əldə eləsin. İnşallah ki, mən düşünürəm ki, biz bu belə deyim, nikbinliyimizlə birinci qalib gələcəyik. Çünki əsas birinci nikbinlikdir. Bəli, digər vasitələr də önəmlidir, ancaq inam və nikbinlik birinci şərtdir ki, biz hər bir şeydə qalib gələk. İnşallah. Təşəkkür edirəm hər ikinizə və onu da söyləyim ki, həyatda heç kim heç nədən sığortalanmayıb. Yəni, deyilən tövsiyələr, verilən qanunlar hamı üçün birdir, hamıya aiddir. Ona görə də evdə qalıb sağlam olmaq lazımdır. Hörmətli televiziya tamaşaçıları, bizə ayrılan efir vaxtımız sona çatdı. Bir daha qeyd etmək istərdim ki, bugün DTV Aktualın qonaqları Yengibar Əliyev, Cido güləşi üzrə Sumqayıt şəhər yığma komandasının baş məşqçisi, Azərbaycan Respublikasının əməkdar məşqçisi və Azərbaycan Respublikası Prezidentinin fəxri diplomuna layiq görülmüş məşqçi müəllim. Təşəkkür edirəm və həkimimiz Rəqsanə xanım Baxışova, Sumqayıt şəhər 4 nömrəli poliklinikanın terapevti. Hər ikinizə dərin təşəkkürümü bildirirəm. Hörmətli televiziya tamaşaçıları, bizə ayrılmış efir vaxtımız sona çatdı. DTV Aktuala baxdınız. Sağ olun.